Azərbaycan minimum əmək haqqının artımına görə dünyada ikincidir. Azərbaycan minimum əmək haqqının artım səviyyəsinə görə bu ilin əvvəlində olan göstəriciyə görə dünya reytinqində ikinci yer tutub. Pico.com tərəfindən minimum əmək haqqının qanunləşdirildiyi 54 ölkəyə dair apardığı araşdırmaya əsasən, Azərbaycanda 140 ABŞ dolları səviyyəsində olan minimum əmək haqqının 2019-cu il ərzində artımı 37,7% olub. Reytingdə 64,8% ilə birinci yerdə qərarlaşan Nigeriya, rəsmi minimum əmək haqqının cəmi 74 dollar olan məbləğinə görə dünyada sonuncular arasındadır. Üçüncü yerdə isə 37,1%-lik artım göstəricisi ilə Argentina qərarlaşıb. Digər tərəfdən ABŞ, Cənubi Afrika Respublikası, İspaniya, Latviya kimi ölkələrdə minimum əmək haqqı il ərzində dəyişməyib. Araşdırmaya görə Hong Kong, Filippin kimi ölkələrdə minimum əmək haqqından vergi tutulmadığı halda Rumıniyada məbləğdən asılı olaraq bütün əmək haqqlarına 40%-dək vergi tətbiq olunur. Minimum əmək haqqının ən yüksək olduğu ölkələr isə Lüksemburg, Avstriya, İrlandiyadır.